başına mən Beytullaham. Kərbəla əhli dilə bəzlüm var. Neçə Kəbəycə sənin fəzlüm var. Heç səni tozuna çatmaz Kəbə. Çün sənin qolsuz əbəl fəzlüm var. Beytullah cəbul hərəb təyərəkdir. Mənlə qeynir, əraqeyn. Qarbeli, vəl haramay. هذا بيت الله مع السعودية ماكو اللي يحج يجي هنا يحج العمرة هنا عرفات هنا حصير هذا بيت الله سواب هذا بيت الله يا جابوا كربلاء أبو العالم أبو العالم كل ما يكتب اسم الحب مالته ما يصير هذه كلاوات صح أبو شوف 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 العراقيين والله مصير لكم إن شاء الله حتى بيت الله انكتوا علي خايفين İnşallah bu yani şey, elə bir Müslümanla elə bir qısa tutarmı ki, üçüncü ey Kərbəla, 10 dənə Kəbə sənin tozuna dəyməz. Bax, bu da onların dini də. Deyir, ey Kərbəla, o qədər Kəbə sənin tozuna dəyməz. Bu yaxınlarda göstəriləyən gördünüz, Kərbəlada bir dənə Kəbə düzəldib təvaf edirlər. Onların əlacı olsa, elə həqiqətən qibləni çevirib bizə Kərbəlaya tərəf edirlər. Subhanallah, yani bu dine xəyanət edir. Bu dini dəyişmək budur. Ona görə hədislərdə gəlir ki, həmin o hədislərdə ki, Allah Rəsul deyəcək ki, məndən yəni bir qrup insanlar hovuzumdan qovulacaq. Düzün mələklər qoymayacaqlar. Nə deyəcək mələklər? Sən bilsən, səndən sonra nə qədər dini dəyişdilər, nə qədər bidətlər elədilər. Vallahi bax bunlara aiddir. Bax Rafizlərə və bunların formasyonu digər bidət əhlinə. Dini dəyişiblər. Sən Kəbəni çevirib özün üçün bir Kəbə düzəltmisən Kərbəlada, onun ətrafını tavaf edirsən. Bu azğınlıq deyil, azğınlıq deyil. Sənin dəlilin nədir ki, o bir Kəbə düzəldib, onun ətrafını dövr eləmək lazımdır. Kəbə haradadır, qardaşım? Məkkə şəhərindədir. Allah Taala bizə hansı Kəbəni tavaf etməyi əmr edib? Məkkədəki. İndi dini dəyişən sizsiz, yoxsa biz, əhl kimdir? Əhl-i sünnə dinini dəyişib, yoxsa şiələr dinlərini dəyişiblər. Görünən qədər ağıldan kəmdir ki, biri də düşünmür ki, mən niyə buranı tavaf edirəm? Axı, mənə əmr olunan tavaf edilən yer haradır? Məkkədəki Kəbədir də. Mən niyə burada Kəbə? Kəbə formasına bir bina tikib, dövr edirlər, tavaf edirlər. Bir dənə sual vermək istəyirəm. Buyur. Bax bu da onların azğınlığının bariz nümunəsi. Çox uzağa gedirəm. Əli radiyallahu anhu, bu deyir ki, barmağını, iki dənə barmağını saldı qapıya. Hə. Ya Fatimə dedi, qapını qaldırdı. Hə. Və qapı çıxdı oradan, iki barmağından. Özü belə göstərir. Hə. Yəni Həzrət Əli radiyallahu anhu, ona qulaq asan ağıl sahibləri gülürlər. Əlbəttə elə şey yoxdur, qardaş. Elə əlbəttə elə şey yoxdur. Müsəlmanlar həmişə dara düşəndə Allaha çağırırlar. Müsəlmanlar döyüşdə, cihadda Allaha çağırırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşdə Allaha çağırıb. Yəni bunu başa düşmək üçün, yəni belə deyim də sənə professor olmaq lazım deyil. İnsanın fitrəti də tövhidə dəvət, insan fitrətini başdan-başdan buraxsan, fitrəti tək Allaha ibadət. Sadə olaraq ataları, valideynləri onları dəyişdirirlər. Necə hədisdə gəlir. Bütün adam övladı fitrət üzərində doğulub, İslam üzərində doğulub. Lakin atası, anası onu ya məcusə edir, ya nəsran, ya yahud edir. Onun qalmə edilər ki, bir insanı, doğulan bir uşağı fitrəti ilə başdan bıraq, sonunda gedib Allah ibadət edəcək. Heç kəsə Allah heç kəsə şərik qoşmaz. Fitrəti də ona sübut edir. Fitrət də dəvət edir ki, Allahdan başqa haqq məbud yoxdur. Allah Rəsulü sallallahu əleyhi və səlləm döyüşlərində, dara düşəndə, adi hallarında Allaha çağırır. Quranda bir dənə ayə yoxdur ki, Allah Taala desin ki, dara düşəndə məndən başqasını çağırın. Əksinə bunu qınayıb, məzəmmət edib, bunu şirk adlandırıb. Allahdan başqa dua olunmasını, Allahdan başqa qurban kəsimi, namaz qılmaq. Bunlar hamısı böyük günahların, şirk əməllərdəndir. Bir Quran oxusunlar da, zaten oxumurlar. Niyə maraqlı deyil? Çünki deyirlər ki, bu əlimizdəki Quran o Quran deyil, təhrif olunmuş bir Qurandır. Hansı Quran oxusun, qardaşım? Etiqadları budur ki, Quran təhrif olunub. İndi oxuyurlar, indi hamı oxuyur, biz də oxuyuruq. Qoy desinlər ki, biz də oxuyuruq. Dinlərinin dəlilinə gəlsən, elə bütün böyük şeyxlərə hamısı etiqad edir ki, bütün alimləri, böyük alimləri. Bu Quran təhrif olunmuş Quran, həqiqi Quran deyil. Fatimənin müsafı gələcək qiyamət günü. Şeytan necə bunları azdırıb, qardaş, vallahi. Allah bizi sabit eləsin dinində. Əmin. Bəxı, biz bilirik ki, Peyğəmbər s.ə.və peyğəmbərlik verilən sonra ilk dəfə namaz başlayanda Peyğəmbər s.ə.və Bilal radiyallahu dedi, əzanı versin.
Bəli. Və illərlə bu əzan ardıcıl gündə 5 vaxt verilir. Bəli. Və səhabələr minlərlə bunun şahidi olub və bu mümkün deyil ki, orada belə bir şey çıxsın da Əliyən Vəliyullah. Bu hardan çıxdı? Bu bidətdir, özlərindən çıxıb, Allah bilir hardan çıxıb, qardaş. Öz ciblərindən çıxardılar, hardan çıxardacaqlar? Buna heç bir dəlil yoxdur. Heç bir dəlil yoxdur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm azanda Bilala əmr eləsin ki, bu şeydi ilə. Bütün səhih hədislərdə varid olub ki, o kəlimə orada yoxdur. Bunların artırılmasıdır. Bu hamı təəssüb keçlikdir, başa düşürsən. Yəni o qədər Əli radiyallahu anhuya qarşı təəssüb keçi ediblər ki, hətta bu ibadətlərdə belə ğuluv ediblər, həddlərini aşıblar. Onu sevməkdə, ona tabi olmaqda, insanı sevmək, tabi olmaqda, insan çox həddini aşanda, hətta onu ilahlaşdırma dərəcəsindən gəlib çıxardır. Bu dərə biz onu gördük. Əlidən yardım istəyirlər, qiyamət gün sahibi Əlidir, cənnət cəhənnəmə soxan Əlidir, hökm verən Əlidir və s. qardaş. Allah aydın, nə qədər ilahi sifətləri var, Əliyə şamil ediblər. Elə Ələvlərin özləri, Allahlar deyirlər də. Bunlardan çıxıb da qardaş. Allah Rəsulü demədi ki, belə bir hədisi var axı, demikmi ki, İsa Əlis, yəni nəsanlər İsanı şirtdi, kimsə də məni şirtməyin. Şirtdi də qulub elədilər, ilahlaşdırdılar. Allahın oğlu dedilər, Allah dedilər. Deyin ki, Allahın qulu və rəsulu qutarı getdi. Mən Allahın qulu və rəsuluyam. Mənim ilahlıqdan payım yoxdur. Rububiyyətdən, uluhiyyətdən payım yoxdur. Mən Allahın bir quluyam. Fərqim nədir? Mənə peyğəmbərlik gəlib. Mənə tabi oldun, qutarı getdi. Mən Allahın rəsuluyam. Mənə tabi oldun. Mənə tabi oldun, Allaha tabi olmuş sayılırsan. Mənə qarşı asi oldun, Allaha asi olmuş sayılırsan. Qutarı getdi. Müsəlman peyğəmbərə tabi olmayınca müsəlman sayılır. Yəni insan, müsəlmanlıq İslamı deyən insan. Əgər Allah rəsulunu peyğəmbər kimi qəbul eləməsə onun özdə müsəlman deməsə heç bir faydası yoxdur. Və bir insan desə ki, mən Məhəmməd peyğəmbəri qəbul edirəm, lakin ona iman gətirmirəm. Bəli, peyğəmbərdir. Allahın göndərdiyi bir rəsuldur, lakin mən ona iman gətirmirəm desə yenə kafirdir. Kifayət eləmir. Allaha inansa da kifayət eləmir. İmanın bütün şərtlərini qəbul edir. Kitabları, mələkləri, axirətdə qəza və qədəri. Düzdür, qardaş. Allah iman gətirmir. Lakin deyir ki, Məhəmməd peyğəmbəri mən peyğəmbər ol qəbul eləmirəm. Bütün peyğəmbərləri qəbul edirəm, bir Məhəmməddən başqa. Deyir, yenə kafirsən. Bunlar dini başa düşmür, qardaş. Din nə olduğunu anlaya bilmirlər. Bunları elə aldadılar, yazıqlar. Bunlar mənim yazdığım yer cavanlarına. Aldanmış yaşlı insanlarına. İnşallah. Bunların hocaları, dindarları bunlara çox aldadır, qardaşım. Bunlar deyirlər ki, bəs sələflər bir dənə Allaha inanırlar. Bunlar necə başa salmaq lazım ki? Elə Allah bir dənədir. Yəni o nə demək? Sən deyir, Allah onlar özə tam olaraq nə danışdığını başa düşmürlər. Yəni biz Allaha iman gətirmişik. Mənim Rəbbim Allahdır. Mənə əmr olunan nədir? Allaha ibadət edib, onu heç kəsə şərik qoşmamaq. Düzdürmü? Bu imanın birinci şərtidir də. Yəni, ibadətə qəsd edirsə, bəli, mən Allahdan başqası iman gətirməmişəm. Dua eləmək deyirsənsə, bəli, Allahdan başqası dua eləmək olmaz. Allahdan başqasından, Allahın, tək Allahın qadir olduğu şeyi, Allahdan başqa istəmək olmaz. Ruzi istəmək, övlad istəmək kimdən lazımdır? Allahdan lazımdır onu istəmək, düzdürmü? Madam ki, dirildən də öldürən də Allahdırsa, ruzi verən də Allahdırsa, yaşadan Allahdırsa, xəliq edən Allahdırsa, bütün kainatın sahibi Allahdırsa, ibadət kim olunmalıdır? Allah Subhanahu wa Taala qutardı getdi. Allah Taala bu şeyləri Quranda çox gətirir. Rububiyyət tövhidi deyilir buna. Bunu bir sən niyə gətirir? Müşrikləri ilizəm eləmək üçün uluhiyyəti qəbul etsinlər deyə. Yəni müşrikləri uluhiyyəti qəbul etsinlər deyə Allah Taala rububiyyət tövhidini onlara hüccət gətirir. Çünki onlar rububiyyət tövhidini iqrar eləmişlər, düzdürmü? Nə qədər ayələr var. Onlardan soruşsan ki, yeri gör kim yaratdı? Deyəcəklər Allah. Ay günəşi kim ram elədi? Allah. Dirildən öldürən kimdir? Allah və s. Yəni, rububiyyət tövhididir. Bunu iqrar edirdilər. Allah Taala bunu niyə gətirir? Onların ağzından niyə alırdı bu sözü? Dillərindən niyə alırdı? Madam ki, bunu sən iqrar edirsənsə, deməli, yaradan öldürən Allahdırsa, ruzi verən Allahdırsa, kainatın sahibi Allahdırsa, yerdə və göydə nə varsa, hamısının sahibi Allahdır. O zaman Allahı qoyub da heç bir şeyə sahib olmayanlara, heç bir şeyə qadir olmayanlara ibadət edirsiniz. Bu hüccətdir. Allah Taala rububiyyət tövhidini onların əleyhinə hüccət gətirir. Yəni biz də buna deyirik, bəli biz Allahdan başqasına iman gətirməmişik. Rəbb olaraq, ilah olaraq bəli Allahdan başqasına iman gətirməmişəm. Yəni mən başqasına ibadət eləmirəm, başqasına dua edəmirəm, başqasına namaz qılmıram, zəkat vermirəm, qurban kəsmirəm və s. nəzir vermək və s. bütün ibadətlər. O şey ki, adı ibadətdə Allahdan başqasına çevirmək olmaz, Allahdan başqasına yönətmək olmaz. Bunu qəsd edirsiniz, bəli, belə də olmalıdır da. Yəni, Quran da bundan danışır da. Aç Quranı oxu görəm, bu ibadətlərin Allahdan başqasına yönəlməsində bir dənə də olsa dəlil var. Əksinə Allah Taala hamısını qadağan edir. Tək haqq, məbud, ilah olduğunu, özün olduğunu və bütün ibadətlərin ona aid olduğunu deyir. Yəni, bunu başa salmaq üçün
Və ya başa düşmək üçün belə professor olmaq lazım deyil. Açsın bir iki dənə surəni oxusun, görəcək hər şey aydındır. Allah bizi dində sabit eləsin. Allahdan Allah bizi həmişə tövhid və sünnə üzərində eləsin. Subhanakallahumma bihamdik əşhadu an la ilaha illa əstəğfiruka və atubu ilayk.